Sabahınız xeyir. Washington'da Amerikanın Səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Taylandda mağarada qalan uşaqları çıxarmaq hələ də mümkün olmayıb. Çin ABŞ-ın yeni tarifləri ilə bağlı mövqeyində möhkəm dayanır. Polşada nümayişlər. Taylanddakı xilas edicilər mağarada ilişib qalan 12 yeni yetmə futbolçu və onların məşqçisinin xilas edilməsi üçün digər mümkün yollar axtarır. Taylandın Chiang Rai vilayətinin qubernatoru bildirib ki, belə bir qərara mağaradakı dalğıc komandası ilə əlaqənin kəsilməsi və onların geri qaytarılması planından sonra gəlinib. Qubernator Naroxak Osotanakonunun dediyinə görə, xilas edicilər uşaqların olduqları yerin müəyyən edilməsi və cəngəlliyin araşdırılması üçün komandalar yardımlaşması yolunda iş aparır. O, mağaraya gedə biləcək hər hansı bir dəlik və ya şaxtanın olub-olmadığını araşdırmaq üçün 20-dən 30-a qədər komandanın fəaliyyətə başlayacağını bildirib. Futbol komandasının itkin düşən 12 yeni yetmə oyuncusu və məşqçinin 9 gündən sonra iyulun 2-sində mağarada aşkar edilməsindən sonra onların su basmış tunelindən necə çıxarılacağı barədə düşünülür. Mağaradakı suyun nasoslar vasitəsilə çıxarılmasına baxmayaraq, suyun oraya hələ də dolmaqda davam etdiyi deyilib. Meteoroloqların bugünkü məlumatında isə cümə günündən başlayaraq güclü yağışların gözləndiyi bildirilib. Çin ölkə məhsullarına ABŞ-ın tətbiq etmək istədiyi yeni tariflərlə bağlı mövqeyində möhkəm dayanır və bildirir ki, bu tariflər qüvvəyə minsə ölkə eyni siyasətdə cavab verəcək. ABŞ Prezidenti Donald Trump'ın planı ümumi dəyəri 34 milyard dollar dəyərində qiymətləndirilən 800-dən çox növ Çin məhsuluna 25% həcmində tarifin tətbiq edilməsini nəzərdə tutur. Yeni tarif Washington vaxtı ilə cümə günü gecə yarısı qüvvəyə minəcək. Çinin Ticaret Nazirliyinin sözçüsü Gao Feng cümə axşamı müxbirlərə bildirib ki, Pekin Washingtonla ehtimal edilən ticaret müharibəsində ilk atəş açmayacaq. Bununla bərabər o əlavə edib ki, onların Çin xalqının maraqlarını müdafiə etmək üçün cavab addımları atmaqdan başqa seçimləri qalmayacaq. Gao həm də qeyd edib ki, ABŞ-ın hədəf aldığı məhsullar xarici sərmayəçilər tərəfindən dəstəklənir və onların əhəmiyyətli hissəsi Birləşmiş Ştatların özündədir. Prezident Trump bildirib ki, Pekinin cavab addımları atdığı halda Birləşmiş Ştatlar 450 milyard dollar dəyərində olan Çin məhsullarına tarif tətbiq edəcək. İki qüdrətli ölkənin ticarət məsələsində razılığa gəlməməsi qlobal iqtisadiyyata ciddi təsir edəcək. ABŞ rəsmisinin Almaniya maşın şirkətlərinə təkliflə müraciət etdiyi barədə məlumat verilir. ABŞ-ın Almaniya səfiri Richard Grenell'in Almaniya avtomobil istehsalçılarına Avropa İttifaqı ABŞ maşınlarına tətbiq edilən rüsumları aradan qaldırarsa, ABŞ Avropa maşınlarının idxalına tarif təhdidindən əl çəkəcəyini deyib. Volkswagen və Daimler şirkətləri bu barədə şərh verməkdən imtina edib. Təqdim edilən təklif Avropa İttifaqı ötən cümə günü ABŞ prezidenti Donald Trumpa avtomobillərə tariflərin tətbiqinin potensial dolayı xərclərinin 294 milyard dollara çata biləcəyi barədə xəbərdarlıq etməsindən sonra təsadüf edir. Polşada çərşənbə günü Ali Məhkəmə hakimlərinin üçdə birinin təqaüdə çıxmasına çağıran qanun əleyhinə etirazlar keçirilib. Nobel laureatı olan Həmrəylik Partiyasının təsisçisi Lech Walesa Ali Məhkəmə önündə toplaşan izdihama deyib ki, yeni qanun ölkədə sülhə hədədir. Onlar bizim məhkəmələrimizi məhv etməyə başladığı üçün vəziyyət artıq ciddi hal alır. Bu isə gec və ya tez vətəndaş müharibəsinə gətirib çıxara bilər, deyə o bildirib. Walesa həmçinin deyib ki, saxçı hökumət istefaya getməlidir. Polşanın baş naziri Mateusz Morawiecki çərşənbə Avropa Parlamenti önündəki çıxışında hakimlərin yaş həddini azaltmaq qərarını müdafiə edib. Morawiecki həmçinin digər Avropa İttifaqı üzvlərini başqa bir ölkənin demokratik yolla seçilmiş hökumətinə qarşı kampaniya aparmaqda ittiham edib. Lakin onun sözləri bir çox Avropa liderini qane etmir. Onlar Polşada demokratiyanın təhlükə altında olduğunu deyir və mühafizəkar hökuməti məhkəmələr nəzarəti ələ keçirməyə cəhd etməkdə günahlandırır. Bugün dünyaya baxışda səs çatdıracağımız bu qədər. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əzizə Göyüşzadəsinə sağollaşıram. Siz səbzəmiş olduğu kimi Amerikanın Səsinin.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşəndək.